Çok maraqlı görüş nümayiş etdirirdi. Əvvəlki mərhələlərdə düşünürüm ki, çok maraqlı görüş olacak. Bundan evvelki mübarizədə hakimler hansı kararı verecekler? Münsifler görüşün devam ettirilmesini istiyorlar. Böyle başa düştüğüm kadar. Bəli. Qazı Məmmədovla Abbasovun mübarizəsi devam edir. İlk xəbərdarlıq qarşılaşmada. Çox cəld görünür Əli Qazı Məmmədov növbəti fəndi tətbiq etməyə yaxın idi. Amma vaxtında Abbasov bu fənddən yayına bildi. Daha bir fənd Vazar ilə qiymətləndirilir. Mehdi Abbasov Qəbələ Bakının üzvü. Artık hesabda öne geçir. Gözlendiği kimi çok maraqlı bir mübarizə gelir ve her an vəziyyət tabii ki değişebilir. Məşqçiyə də xəbərdarlıq edilir. Xüsusilə görüş zamanı onların səs-küy salmasına, hər hansı məsləhət, ümumiyyətlə danışmasına icazə yoxdur cudo yarışlarında. Bu dəfə də fənddən yayına bildi Əli Qazı Məmmədov. Hələlik hər iki idmançının passivində xəbərdarlıq var eyni zamanda. Mehdi Abbasovun bir vacari halıyla üstün olduğunu da qeyd etməliyik.
50 saniye kalır görüşün başa çatmasına ve bu vaziyette artık Ali Qazı Məmmədovun işi bir xeyli çətinləşir. Vaxt az qalıb, fənd tətbiq etmək lazımdır. Amma Mehdi Abbasov da çox yaxşı müdafiə olunur. İkinci xəbərdarlıq Mehdi Abbasova pasiv güləşdiyinə görə 43 saniyə vaxt qalıb və çox diqqətli olmalıdır. Əslində bu qədər müdafiə olunub pasivliyi nümayiş etdirsə daha bir xəbərdarlıqla məğlub da ola bilər.